Salam, hər vaxtınız xeyir olsun. Bugün ötən videomda paylaşım etmişdim. Tək biskvit bişirmişdim, hazırlamışdım. Həm sadə biskvit, həm də kakaolu biskvit hazırlamışdım. Video uzun olduğu üçün bunu hissə-hissə paylaşım eləmək istədim. Hissəyə, yəni bölüb paylaşım eləmək istədim. Keçən videomda tək biskvitlərini hazırladım. Bu səfər isə İstəyirəm həm kremini hazırlayam, həm də ki biskvitləri, yəni tortu sadə bir şəkildə yığım. Belə kremi hazırladım. Kremi üçün 2 stəkan şəkər tozu, 2 stəkan süd, 2 xörək qaşığı un, 1 ədəd yumurta əlavə etdim, qarışdırdım çırpıcı ilə, sonra ocağa qoydum, qaynara düşənə qədər qarışdıraraq bişirdim. Sonra bişdikdən sonra qaynara ki düşdü, artıq qatılaşır, ocaqdan götürürəm, soymasını gözləyirəm. Soyduqdan sonra tökürəm qabın içərisinə, kremi yana hazırlayacaq qabın içərisinə tökürəm, içərisinə 2 paçka yağ əlavə etdim. Bunu da mikserlə ağarıb, yəni qatılaşana qədər, ağarana qədər, qatılaşana qədər, krem halına gələnə qədər qarışdırıram. Sonra artıq kremimiz hazır olur. Və ötən videomda paylaşdığım biskvitlərdir bunlar. Çox gözəl həqiqətən hazır, yəni qabarmışdı, qəşəng bişmişdi. Bu üsulla, yəni ötən videomda paylaşım etmişəm, bu üsulla hazırladıqda çox qəşəng alınır. Yəni hər zaman da belə formada hazırlayıram, yəni ərzaqlarla belə ölçüdə hazırlayıram. 3 hissəyə bölürəm, hər biskviti 3 hissəyə bölürəm. Belə içərisi üçün kofe hazırlayıram, sadə bir kofe, yəni biskvitləri islatmaq üçün hazırlayıram bunu. İlk öncə qabın üzərinə bir az da krem vururam, sonra dəmir qəlbimi qoyuram. Bu dəmir qəlblərdə içərisində tortu bişirdikdə, yığdıqda çox səliqəli olur, kənarları səliqəli görsənir. Belə ilk öncə kakaolu olan biskvitin bir hissəsini, yəni kəsdiyim hissəni qoydum. Sonra kofe ilə isladıram. Sonra kremləyirəm. Yəni üzərini biskvitlərin kofe və yaxud da süd, çəmşirin su isladıram. Amma ən yaxşı olan, yəni dad verən kofe olur mənə görə. İslatdım, biraz da gözlətdim. İslatdıqdan sonra gözlədirəm ki, tam içərisinə hopsun. Sonra kremini vurdum. Zövqə görə şokolad mən doğradım, vurdum. Doğranmış şokoladdan istifadə etdim. Damla şokolad və yaxud da doğranmış qozdan da istifadə etmək olar. Yəni edirəm, amma bu səfər təkcə şokolad istifadə etdim. Belə, ikinci qatını isə sadə olan, kakaosuz olan biskvitini qoydum, islatdım, sonra kremləyirəm. Belə bütün qatlarını bu qaydada hazırlayıram. Tortu artıq qəlbdən çıxartdım, son olaraq da üst kremlərini çəkirəm və sadə bir şəkildə bəzəməyə çalışıram. Yəni, mən onu da qeyd edim ki, usta və yaxud da peşəkar şəkilində bəzək vura bilmirəm. Yəni, bacardığım qədər, çalışdığım qədər sadə bir şəkildə, yəni özümə məxsus bəzəyirəm. Yəni, mən profesional bəzək vura bilmirəm, bəzəmirəm, onu da qeyd edim. Çalışıram belə əlimdən gəldiyi qədər sadə bəzəklər vururam. Siz istəsəniz YouTube kanalında tort bəzəkləri yazıb, oradan qəşəng gözəl bəzəklər də vura bilərsiniz. Artıq hazırdır tort, dadı da çox gözəl və dadlı idi. Hazırlayan hər kəsə nuş olsun, sağ olun.